nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 3. Görürük ki, bizə burada 3 ədəd fiqur təsvir verilmişdir və bu sualımız rəqəm-şəkil əlaqələri mövzusuna aiddir. Biz 1-ci şəklimizə diqqətlə baxaq. 199 və 416 ədədlərinə toplananlar kimi baxsaq, 199... 199 üstəgəl 416 bərabərdir. 9 üstəgəl 6, 15, 5 yazırıq 1 yadda, 9 üstəgəl 1, 10, 1 də yadda 11, 1 yazırıq 1 yadda, 1 üstəgəl 4, 5, 1 də yadda 6, 615 ədədini alarıq. Eyni qayda ilə 59 və 68 ədədlərinə toplananlar kimi baxsaq, 59 üstəgəl 68 bərabərdir. 9 üstəgəl 8, 17, 7 yazırıq 1 yadda, 5 üstəgəl 6, 11, 1 də yadda 12, 127 ədədini alarıq. Bu qaydanı digər fiqurumuza da tətbiq edək. Buradakı cəm 218-ə bərabərdir, məlum toplananımız isə 137 ədədidir. Biz bilirik ki, məhçul toplananı tapmaq üçün cəmdən, yəni 218-dən məlum toplananı 137-ni çıxmalıyıq. 218 çıx 137 bərabərdir. 8 çıx 7, 1. 11 çıx 3, 8. 1 çıx 1, 0. Deməli, sualımızın yerində 81 ədədi olmalıdır. 81 üstəgəl 137 üstəgəl 81. Əməlimizin doğruluğunu təsdiqləyək. Bərabərdir. 1 üstəgəl 7, 8. 3 üstəgəl 8, 11. 1 yazırıq 1 yadda. 1 və 1 də yadda 2, 218. Deməli, sualımızın yerindəki ədəd 81 ədəd oldu. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.